İndi ise daha etraflı. Azərbaycan ve Türkiye Hərbi Hava Qüvvələrinin Turaz Qartalı 2020 birgə taktiki uçuş təlimlərinin birinci mərhələsi davam edir. Tam hazır vəziyyətə gətirilən helikopterlərin nümunəvi təlim uçuşları keçirilib. Təlimlərdə hərbi pilotlar şərti düşmənin fəaliyyətinin qarşısını alması, onun müxtəlif obyektlərinin hərəkət edən və hərəkətsiz zirehli texnikasını, o cümlədən qəflətən qarşıya çıxan digər hədəflərin aşkarlanması və məhv edilməsi üzrə tapşırıqları yerinə yetirib.